أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar ne barədə birbirinden soruşurlar? Böyük bir xəbər barəsində. Elə bir xəbər ki, onlar onun haqqında ziddiyyətdədilər. Xeyr, onlar qiyamətin həqiqət olduğunu hökmən biləcəklər. Bir daha xeyr, onlar hökmən biləcəklər. Məyər biz yeri yataq etmədikmi, dağda payalar? Biz sizi cüt yarattıq, yuxunuzu da sizin üçün rahatlıq etdik, gecəni örtü etdik. Gündüzü isə ruzi qazanmaq vaxtı. Üstünüzdə 7 möhkəm göy qurduq və çox parlaq bir çıraq yarattıq. Biz buludlardan şırıltı ilə yağış yağdırdıq ki, onunla taxıl və digər bitkilər yetişdirək. Ha belə ağaclarının qol budaqları bir-birinə sarmaşan bağlar salaq. Həqiqətən ayırd etmə günü bəlli bir vaxta təyin edilmişdir. Sur üfrüləcəyi gün siz dəstə-dəstə gələcəksiniz. Bu gün göyün qapıları açılacaqdır. Dağlar da hərəkətə gətirilib ilğıma çevriləcək. Həqiqətən cəhənnəm kafirlər üçün pusquda dayanıb gözləyir. O, həddi aşanların qayıdacağı yerdir. Onlar orada əsrlər boyu qalacaqlar. Onlar orada nə bir sərinlik, nə də sərinləşdirici içki dadacaqlar. İçdikləri yalnız qaynar su və irin olacaq. Törətdikləri əməllərinə uyğun bir cəza kimi. Doğrusu onlar haqqə hesab çəkiləcəklərinə ümid etmirdilər. Ayələrimizi də qətiyyətlə təkzib edirdilər. Biz hər bir şeyi hesablayıb yazmışıq. Elə isə dadın əzabı. Biz sizə əzabdan başqa bir şey artırmayacağıq. Həqiqətən müttəqilər üçün nicat yeri vardır. Həmçinin bağlar və üzümlüklər, dolğun döşlü həm yaşıd qızlar və ləbələb doldurulmuş qədəhlər də vardır. Onlar orada nə mənasız sözlər, nə də iftira eşidəcəklər. Bunlar sənin Rəbbindən olan mükafatlar, artıqlaması ilə verilən töhfələrdir. Göylərin, yerin və onların arasında olanlar mərhəmətli Rəbbindən mükafatdır. Onlar Allahın huzurunda bir söz deməyə qadir olmayacaqlar. Ruh və mələklər səf-səf duracağı gün mərhəmətli Allahın izin verdiyi kimsələrdən və doğru söz deyənlərdən başqa heç kəs danışmayacaq. O gün gerçək bir gündür. Kim istəsə, öz Rəbbi yanında sığınacaq tapar. Həqiqətən biz sizi yaxın əzab barədə xəbərdar etdik. O gün insan öz əlləri ilə nələr etdiyini görəcək, kafir isə deyəcəkdir. Kaş mən torpaq olaydım.